Reallıqdan danışmaq lazımdır. Bax, real vəziyyət bu dəqiqə bu vəziyyətdədir. Və bu xəstə bu dəqiqə bu vəziyyətdədir. İki gözü də görmür. İki gözü də görmür. Özü də ümumiyyətcə bədəni hərəkətsiz vəziyyətdədir. Bunu evdə baxırlar, öz yaxınları qulluğunda dururlar. Kanalımıza müraciət edən Uzar rayon sakini Aybəniz Abdullayevanın qardaşı bildirir ki, onun bacısı 10 ildir ki, 2-ci qrup əlildir və bunun üçün də pensiya alırdı. Lakin onun pensiyası kəsilib. O yenidən müraciət etdikdə isə imtina cavabı gəlib. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək, onun bacısının əlilliyinin düzgün qiymətləndirilərək bərpa edilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Uzar rayonu Alpoçkən sakini Bəxtiyar Əsabov. Babacım uzun illər yataq xəstəsidir. 2013-cü ildən 2-ci qrup əlildir. 4 dənə xəstəliyi var. Sinir, ürək damar, yüksək faizli şəkər, gözləri görmür. 17-ci ildən yataq xəstəsidir. Yerli komissiyalar, Göyçay komissiyalarla keçib, yerli vetik də gəlib evdə axtlaşdırıb, göndərib əlilərin bərpa mərkəzinə. Oradan imtina gəlib ki, müalicəyə davam. Bu heç bir gedəmdir da, bu yataq xəstəsidir. Bu müalicənin də xeyri yoxdur buna. Yəni, bunu elə sizki bərpa olsun, qrupu bərpa olsun, yəni özünün dava dərmanına geçsin də bu. Yəni, bu xəstənin bugünkü gün vəziyyəti bu vəziyyətdədir. Gəlin, özünüz nümayəndə göndərin. Televizorda çıxış edirsiniz, orada burada deyirsiniz ki, bizim üstümüzə nə bilmək, şər kampaniyası başladılıb, nə eləyib, belə eləyib, o olub, bu olub. Bu şər deyil bu. Kimə lazımdır ki, sizə şər atmaq? Reallıqdan danışmaq lazımdır. Bax, real vəziyyət bu dəqiqə bu vəziyyətdədir. Bu xəstə bu dəqiqə bu vəziyyətdədir. İki gözü də görmür. İki gözü də görmür. Özü də ümumiyyətcə bədəni hərəkətsiz vəziyyətdədir. Bunu evdə baxırlar, öz yaxınları qulluğunda dururlar. Belə nə bilmək lazım olan qulluğu eləyirlər. Amma bu insanların, bu vəziyyətdə olan adamların pensiyasını kəsməzlər. Bu qansızlıqdır, yenə deyirəm. Bu millətlə düşmənçilik eləməkdir, Sahil Babayev. Bu millətə düşmən kəsilmisən sən. Ayıbdır, belə olmaz. Göndər nümayəndəni gəlsinlər, çəksinlər. Uzar rayon Alpot kəndidir. Bir olmaz, bir olmaz, iki olmaz. Bizim rayonda nə qədər belə bir xəstələr var. Hamısının pensiyasını kəsmisiniz siz. Bir abırçılıq deyil, belə şey olar. Niyə kəsirsiniz bunu pensiyasını? Niyə nümayəndə göndərib yoxlamır, sənədlərini topalayıb, öz yaxınları, xanımın sənədlərini topalayıb, aparıb təqdim edib əlillərin bərpa mərkəzinə. Yazmışsınız ki, müalicəyə davam. Müalicəyə davam nəyə deyirsiniz siz? Bax, müalicəyə davam eləyir özün. Belə davam olur. Kanal 13 olaraq məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqədar Şöbəsinin müdiri Tural Qurbanovla əlaqə saxladıq. Onun sözlərinə görə Uzar rayon sakini Abdullayeva Aybəniz Əlsahab qızı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi tərəfindən əyani müayinə edilib. Əyani müayinə zamanı şəxsin diaqnozunun isterik tipli nevroz olması müəyyən edilib. Bu da qanunvericiliklə əlillik təyinatına əsas vermir. Bu baxımdan xəstəliyin ağırlaşmasının dəqiqləşdirilməsi məqsədilə şəxsin əlavə müayinə və müalicə olunması ilə bağlı qərar verilib, deyə mətbuat xidmətindən bildirilib.